Müsahib Oktay, invaziv kardioloq mərkəzi klinikadan. Mən bugünkü bizim konfransımızda döş aortasının anevrizma və diseksiyalarının qapalı invaziv yolla müalicə metodundan, TEVAR metodundan danışacağım. Bu metod hal-hazırda dünyada çox getdikcə geniş istifadə olmağa başlayır. Çünki həm xəstə üçün, həm də həkim üçün çox faydalı bir metoddur. Ağırlaşmaları azdır, xəstə daha qısa müddətdə evə yazılır və sonraki dönəmdə də həyatında rahat keçirir. Ağırlaşmalar və ölüm faizi ən az olan müalicə metodudur.